Evlərin yaxınlığında yaşıl sahələri olan uşaqların sümükləri daha güclüdür. Elm adamları 2025 faiz daha çox təbiət ərazilərində yaşayan uşaqların sümük gücünün yüksək olduğunu, bunun yarım illik təbii böyüməyə bərabər olduğunu aşkar ediblər. Tədqiqatçılar həmçinin bu uşaqların çox aşağı sümük sıxlığına malik olma riskinin təxminən 65 faizi daha aşağı olduğunu müəyyən edib. Sümük gücü uşaqlarda və yeniyetmələrdə böyüyür, daha sonra 50 yaşa qədər toxumaların sərtliyi yüksəlir. Daha sonra isə getdikcə azalır. Tədqiqatçıların fikrincə uşaqlar üçün yaşıl sahələrin ölçüsünü və əl çatanlığını artırmaq, yaşlı insanlarda sınıqların və osteoporozun qarşısını ala bilər. Doktor Hans Lors və tədqiqatçıları Belçikanın Hasselt Universitetinin professoru Tim Vaartın araşdırmaları Uşaqlıq dövründə sümük möhkəmliyinin onların gələcək həyatda daha uğurlu olmağını dəlalət etdiyini sübut edib. Tədqiqatçılar sümüyü möhkəm uşaqların yüksək IQ-ya və daha yaxşı əqli və emosional rifaha sahib olduğunu da sübut edib.